Bakının Suraxanı rayonunda Zığ Hövsan avtomagistralının yaxınlığında yerləşən Duzlu gölün ətrafı hər il yay fəslində insanlarla dolu olur. Gölü şəfa mənbəyi hesab edənlər burada çimir və gölün dibindən yığılan palçığı bədənlərinə sürtüb günəş vannaları qəbul edirlər. Mən xeyir elədi ikinci günü. Bugün də gəldim, üçüncü günü hiss eləyirəm ki, yaxşılaşma var da bu ayaq sistemdə. Mənim heç bir problem yoxdur. 30 ildir gəlib gedirəm. İndi də 10 ay deyirəm. 10 gündür gəlib gedirəm. Özümü yaxşı hiss edirəm. Mən hər dəfə bura gələndə elə bilirəm dünya mənimdir. Sakinlərin dırnaqarası möcüzəvi hesab etdiyi bu vərdiş tibbi baxımdan nə dərəcədə əsaslıdır? Bu palçıq həqiqətənmi şəfa mənbəyidir, yoxsa sadəcə inancdan irəli gəlir? Mütəxəssislər məsələyə fərqli yanaşır. Dəri problemləri olanlar öz həkimləri ilə məsləhətləşib daha sonra o prosedurlardan, yəni palçıq vannalarından istifadə etməlidirlər. Çünki bir sıra dəri xəstəliklərinin aktiv dövründə bu kimi palçıq vannalarından istifadə etmək dəridə olan problemi daha da artıra bilər. Daha çox xəstəliyin sakitlik dövründə palçıq vannalarından istifadə olunmalıdır və eyni zamanda sanitariya qaydalarına fikir vermək lazımdır. Müalicə adı ilə edilən ehtiyatsız addımlar, məsələn, başı və gözləri palçıqlı suya batırmaq daha ağır fəsadlara yol aça bilər. İstilərin təsirindən ürək qan-damar sisteminə həddindən artıq yükün minməsinə və ürək qan-damar sistemi xəstəliyin kəskinləşməsinə gətirib çıxarda bilər. Sadəcə dediyimiz kimi, bəzi revmatoloji xəstəliklərdə, oynaq problemi olan insanlarda qısa müddətli istinin təsirindən, oradakı isti suyun təsirindən və duzun təsirindən rahatlama olur ki, yəni bu da rahatlama isə uzun müddət davam etmir. Göründüyü kimi, özbaşına həkim məsləhəti olmadan atılan hər bir addım şəfa əvəzinə ciddi sağlamlıq problemləri yarada bilər. Onu da qeyd edək ki, Duzlu göl ərazisi xüsusi mülkiyyətdə olduğundan həmin ərazidə sanitar-gigiyenik vəziyyətə və ərazidə müalicə məqsədi ilə istifadəyə nəzarətin həyata keçirilməsi yerli icra hakimiyyətinin səlahiyyətlərinə aid deyil.